mayın 6-sı 2000-ci il təvəllüdlü Bakı şəhər Abşeron rayonu Xırdalan şəhəri quşçuluq masivi döngə 2 ev 17-də yaşayan Musayev və Arifə Mustafa qızı mayın 20-si 2015-ci il tarixdə naməlum şəraitdə itkin düşüb. Onun əlamətləri belədir. Boyu 1 metr 73 santimetr, gözlərinin rəngi qəhvəyi, ağbəniz, saçının rəngi sarıdır. Arifə Musayev evdən çıxarkən əlində qara rəngdə gödəkçə, ayağında isə qara rəngli ayaqqabı olub. Arifə Musayevanı görənlərdən və ya bu itkin şəxs barədə hər hansı məlumatı olanlardan 012-431-0202 və 012-431-0036 nömrəli şəhər telefonlarına zəng edərək məlumat vermələri xahiş olunur. İtkin düşmüş şəxslə bağlı qaynar xəttimiz olan 050-203-0202 mobil nömrəsinə də zəng edərək məlumatlarınızı çatdıra bilərsiniz.